evden çıkıp giderken evde her hansı bir söhbet, Rasim'in ağlayarak çıkması. Ay Toba yalan değil. Sonra sizi tehdit kiyen... Selam, sabahınız hayır aziz güzel dostlarım. Bu vaxtında yatmayan ve burada beni izleyen herkes salamlayıram ve özüme söz vermiştim ki bu Emişli'de iten Rasim bari de son sözleri demiştim danışmayacağım diye. Ama bu verilişlere, bu ekspertlere, bu soru suallara baktıkça beni daha yine de mecbur edir danışmağa. Mənim sabah başıma bir hadisə gəlsə, məni sabah hər hansı bir şər ataraq, qəbulu kimisə salaraq və ya nəsə eləyərək, məni susturmaq üçün şər ataraq, nəsə mənim üstümə açıb, bilin ki, bunun başında inanın ki, 10 ildir mən artıq bu işlə məşğul olam, yəni ekstra sens kimi proqnozlar verirəm, arada insan qıdat qəbul da edirəm, yalan niyə danışım, hamı verir. Sözümün canı nədir? 10 ildən sonra bu, mən ARB kanalın rəhbərliyinə çox təşəkkür bildirirəm. Bax, xoş gedəm xanım, sizə də çox təşəkkür bildirirəm ki, bu cür işləri ictimailəşdirirsiniz. Amma mən irad ona görə sizə tuturam ki, siz bunu niyə axı çöldə axtarırsınız? Baxın, quruda axtarışlar itlə bir nəticə vermədi. Son bugün axtarışlar çöldən tapmadı. Və sizin orada oturan ekspertlər və siz, hər kəs bugünə kimi bütün verilişlərdə onu suda yox quruda maşını vurmağa ehtimalından tutmuş kiminsə onun başına gətirdiyi bütün ehtimallara qədər sürdüz. Və ola bilər suda da deyirsiniz, amma adi bir çöldən gələn bir zəngə qədər vinimaniya verərək efiri daşıdınız. İndi sual yaranır. Əziz gözəl dostlarımız, siz də mənə qəşək. Mən bəzi parçaları da sizə göstərəcəm. Əgər o uşaq sudan tapılsa, özdə o Qarabağ kanalından tapılsa, kanaldan tapılsa, sonra demeyecekler ki, onu biz de kanalda olduğunu bilirdik, biz de ehtimal edirdik diye. Bir ekstrasens adlandırdığı özüne güvenen bir şəxs. Yeterince ben bu ülkede ekstrasens kimi tanınırım. Eğer bu uşaq o sudan tapılmasa, qurudan tapılsa, onda ne olur? Onda demezlermi ki, ay hislere sahip olan adam. Bətiyirdin sudadı, flandı. Söhbət suda olmaqdı mərkən. Yani kanaldan ve su altında olan çiləkənleri veya qum altı, bunlar hamısı kanaldan ve su altından gedir söhbət. O kanala düşüb ve orada batmağından gedir söhbət. Orada olan ekspertler, orada olan bu axtarışda olan danışan, o, bu bütün kəslərə sual verirəm və sizə, əziz gözəl dostlarım, Nadim Əlixanovun dediyin düz çıxsa, sonra yenə mi deyəcəksiniz, sən bir ehtimaldır da sürdün. Axı mən bir ehtimal sürülmüşəm, ilk günündən onun itdiyi xəbərlə yayılan ilk günündən. Mənim dediyim həmişə bir şey olub axı. O uşağı kanalda suda görürəm. Yəni mən onu suda hiss edirəm. Bu sunun Qarabağın tam bağlayaraq kəsərək sonuncu nöqtəyə qədər axtara bilməyiblər. Çünki hava şəraiti ilə və bu kimi şeylərlə əlaqədar olaraq bunu axtarışını hələ ki suda eləməyib tam olaraq. Bəzi hissələrinə qırmaqdı, o da bu da baxıblar. Burada kimisə günahkar çıxartmaq məqsədim yoxdur. Burada heç kimin günahı yoxdur. O suya, o cür soyuq yerə inanın ki, heç kim girə bilməz. Ora çox vahiməli su olan doyuğu yerdir. Yəni, orada olan ekspertlərin o verilişdə sonra gedib oturmağa haqqı varmı, yoxsa yoxmu? Əgər bu uşaq barədə biz bəzi şeylərə baxıraq. Görün, bax, ay, cürə nə oynanacaq? Ağlamaq.
ağa yok yok. Elə uşaq olmuyor be. Aycülün ağlamağı ne olur? Deyib ki. Belə çıxır ki onu zorla göndəriblər. Uşağın belə bir küsməyi, belə bir söhbət olub sizin heç evdə. Heç vaxt küsən uşaq deyil, başqa bir uşaq idi. Maması dedi apar bu həyətdə. Firuddin adında adamlar onun həyətində. Diqqətli qulaq as, əziz gözəl dostlarım. Bu ekspertlər, bu verilişlər bizim taleyimizdə böyük rol oynayan şeylərdir. Dedi, atan gələndə apararsınız çölə. Dedi, atam gəlincə aparacaq bizim yerin qoncası. Bu ekspertlər suallar verməkdən bunu çöldə başına gələn hadisəni örgənməyə çalışırlar. Uşaq elə deyir ki, orada küsməkdən söhbət etmir axı. Küsmək söhbəti olmuyor Allahın bir adı haqqı. Olsa deyərəm elə gedir ki, o uşağa nə deyilibsə ona əməl edir. Maması deyirdi, məsəl üçün, ged o daşı götür, gəl bura. Yox, iki. Durub dərvazanın ağzından, qapıdan çəri baxır gecə vaxt. Saat 12-də yaşlar varsan, get yat da evi. Bəlkə psixoloji problemi zadı. Xeyr, elə psixoloji. Özdə kənd yerində. Özdə kənd yerində gecə gəlmir, gedir, belə yəni qonaq kimi gedir, gəlir. Yox, gedə bilər, amma gəlib orada pusmağı, gözləməyi, dinləməyi bu artıq şübhəli məqamdır. Mən də ayıb edirəm də, yəni o kətdə hamı məni tanıyır, məni bilir necə adamam, mən kimlə... Kimsə qapıda bağ-bağa pusmaqda şübhəli məqamda deyir Xoşqədəm xanım. Və məni yandıran budur da, yəni nəyinsə peşinə düşməyə çalışır. Artıq orada o püsən, eləyən kimsə sanki o bir katil... Qatil kimi qələmə verməyə çalışır. Yəni, niyə sən pusurdun? Kənd yerdə də arvadlar bir hadisə olanda hamısı bir-birini pusur, danışır, eləyir, maraqlanır. Bu təbii bir haldır da. Burada bir cinayətkar axtarmaq doğru deyil axı. Sən bir ədavətim yox, düşmançılığım yox. Bir adam da deyə bilməz ki, Vasif mənim töğüma və yaxud Yox, həqiqət yoxdur da. Yəni, onun orada gəlib pusması, dayanması mənim üçün də şübhəldir. Yaxşı, sizin kəndin adamlarını tanıyırsınız. O xanımın adını bilmirsiniz. Bilirlər məncə. Bu bir deyil, min cür bu. Gəh dedi pəhlivandı, gəh dedi çobandı, gəh dedi nə bilim o... şey, kameraları çəkəndi. Gündə birinin üstündə... ehtimal edərək şübhə ilə yanaşması bu bir-birinizə düşmən kəsməyinə gətirib çıxardır. Bunu o vaxt edərlər ki, tam hər yeri axtarıb əmin olandan ki, bu uşaq yoxdur. Bu sənin elədiyin polis güyə eləmir ki, eləyir də. Yəni, biz başa düşürük ki, verilişdir, sənin verilişin ola bilər. Amma mənim deməyim odur ki, mən bunu kanala düşüb və orada olduğunu hiss edirəm. Bu kanalın da al, büyüktür. Su gedən yer plantinəyə, dənizə qədər gedir, çıxır o kanal suyu. O bir balaca uşaqdır. O suda onun hara aparıb soxduğunu, bastığını, ilişdiyini tam su dibinə qədər, o kanala axan bütün suları kəsərək, bütün dibinə qədər, son damcıya qədər. Bütün deyişikləri və gətirmiş qumları, orada o suyu kəsəndən sonra bütün o kanal boyu hər yeri itlərdən axtarsın. Orada da tapılması dənizsiz su gedən yer. Orada da o plantina. O kanala düşüb oradan aparıb. Mən buna emin olmasam hisslərimə demərəm mən bunu. Yox bir insan bugünə kimi sağ olaraq hardansa üzə çıxsa, bu bilin ki, burada bir oyun var. Nə oyun? Əgər bir uşaq çöldədirsə bugünə kimi, onu bütün ictimaiyyət, bütün polis, hər kəs xəbəri varsa, onu görən yerdən çıxqalı bir uşaqda güya gətirə bilmirlər kimsə. Və ya onu kimsə öz evində saxlayırsa, sonra deyirsə ki, çıxartmışam üzə, bu bir cinayət işi deyilmi? Çünki hamı bunu axtarır, axtarışdadır. Yəni, bilirsinizmi, bu... Məntiq də bir şey var. Orada oturan ekspertlərə mən izr istəyirəm. Sən... Diyanım, mən... Sən... Sen...
Gülşen, Rasim, Expert, Diyan. Məlumat yayın. Bildirilib ki, Nazirliyin xüsusi riskli xilas etmə xidmətinin təlimatçı kinologlarla birgə xüsusi təlim görmüş itlərdən ibarət qrupu və Muğar Regional Mərkəzinin qüvvələri tərəfindən uşağın itkin düşdüyü eğitim alanları istiqamətlər üzrə axtarış xilas etmə tədbirləri davam etdirilir. Bu dövlət deyini mənə də axtarır. Burada söhbət dövlətin axtarmağından getmir. Burada bizə nədən gedir söhbət? Kapitanı Nizam Həmidov müraciətimizə icra olunub. Həmçinin az yaşlının ola biləcəyi ehtimal olunan su kanallarında Azərbaycan Respublikası Fövləqadə düzgün axtarır, sonra görəcəksiniz də. Burada mənə ekspertlərin rəyi maraqlıdır. Ekspertlər nə danışır? Bax, oğlum, sən baxın. Bugün gəldin, yaxınlaşdın mənə ki... Rasimi görmüsən? Evet. Rasimi harada gördün? Gördüm, belə başqalım yatıb. Aha. Keçirdim, belə başım ayıldı. Aha. Baxdım, dedim, sən Rasim deyilsən, dedi, hə. Dedim, bəli. Dedim, mənə dedi ki, bir dənə olar mı sənə? Dedim, bəli, buyur. Bunu verim sənə, mənim dedi. Verim, bunu ver, ay, xoş qədəm xanıma, nə deyilir, bilmədi. Nə idi bu? Kağız verdi. Kağız verdi ki, mən... Apar. Hayata, ver onu. Hə, apar xoş qədəm xanıma. Hayır, onu. Həmən gün, sonuncu dəfə. Nənə də oturub qulaq asır. Rasimi görən, çobanla da görür. Neyləsin, neyə yazıq? Ehtiramı işdən çıxarıblar. 4-5 gün əvvəl Rasimin telefonunu alıb, nömrəsini alıb Sərdar, düzdür. Danışdıqları doğruydu. Alıb. Nə üçün alır? Bilmirəm, deyib ki, Vasif, Rasimin nömrəsini mənədir. Soruşmayıb ki, oğlunu... Deyib, neyirsən, deyib, mən olmayanda orada heç... Bir xəstəni getiriblər, deyir, Rasimi filan yerdə gödür. Rasim dedi ki, güya bu məktubu çatdır. Bu gülüncdür, yoxsa gülməlidir, yoxsa nədir bu? Kimi doluyurlar? Bu qədər insanlar gərək şuursuz olasan ki, belə şeylərə inanasan. Orada oturan o ekspertlər, o yaşlı-yaşlı özünü dünya görüşü hesab eləyən adamlar. Biri durub demir ki, bu nağıl nədə gətirib vaxtı itirirsiniz deyə. Nağıl. Hə, hansısa adam gəlibsə efirə, biz təbii ki, onu dinləmək zorundayıq. Deyəcəklər belə. Bir xəstəni getirib danışdırırsınız. Onun üzərində oyun qurur. Bəsdir. Su içməyinə. Heç vaxt inanmaram. Çünki o kanalla gedib dünən qarı oldu. Danışdıranda ikisini bir danışdırıb da Şəhliyarla. Onda Şəhliyar deyib ki, mən Rasimi sabah-sabah gördüm Sərdarla maşında. Ondan sonra Sərdar boyun alıb. Vasif deyib ki, bəs sən mənə dedin ki, mən görməmişəm. Deyib indi yadıma düşdü. Aha. İndi həftənin sonuna qədər mən elan edim, kameraların görüntüsü bizə veriləcəkdir. Belə əliz olur. O əlizdir nə ya? O əlizdir. Hansı da əlizdir? Deyə oturmaqlar. Yox, ailənin nə günahı var ki? Ailə də uşaq da həmişə mallara aparır, gəlməyib. Harada görmüşsün? Ailənin heç bir günahı yoxdur. Fəqir ailədir, görmüşəm onların ailəsi. Abşeron rayonunda. Bütün günahlayırlar. Yazan rəylərə cavab verirəm mən burada. Burası da burada söhbət desə nədir? Bəlkə də bu durumu bilə-bilə də, hiss edə-eliyə də, təxmin edə-eliyə də suda olduğunu. Bilmirəm bunu niyə bu qədər belə efir tərəfindən bu qədər məzib bəzəkləyir. Bir tərəfdən də ola bilər də bu itlər də əgər çöldə onu axtarır, aparırsa fəvqəladə hallar. Yəqin bunu suda yox, çöldə hiss edir, çöldə görür, çöldə yəni ehtimal edir. Bu qədər suda yox, çöldə bu itlərlə mühafizə qurumları, yəni MÇS-in axtarırsa, bu o deməkdir ki, ehtimal çöldədir. Amma mən nadim deyirəm, yox, bu sudadır. İndisə bu suda çıxanda, burada olan ekspert, onların düşündüyü şeylər çıxmasa, suda çıxsa.
Onda sual yaranmırmı ki, bəs niyə siz çölü axtarırdınız? Niyə siz efirdə onu bunu çağırıb dindirirdiniz? A, bizim işimizdə də bunu etməliyik. Suya qədər onu etməliyik. Bunu mu deyəcəklər? Özünə güvənməsəydim, özümü cırmazdım hər gün. Sabah bunu deyən olmayacaq. A, bu yetim bunu deyirdi. Bu bunu görürdü, deyirdi, qışqırırdı, bağırırdı deyən olmayacaq. Deyirəm ki, o tapılsa... Kanaldan, sudan, çiləkənin, qumun nəyinsə altına bərə çıxacaq erişmiş bir yerlərdən, deşikdən. O tapılmasa, yəni o suyun altında hər bir nöqtəsini yaxşı axtara bilməyib deməkdir. Onun oğurlanması, onun quruda haradasa kimsə başına hadisə gətirib harasa eləməsi hiss etmirəm. Şəbitlərin hara bir yerdə olması, köynəyin quru tapılması... Bunları mən də ehtimal edirəm. Ekstrasens olaraq, yox, psixoloq olaraq, hə, bu halda, bu çöldə olmalıdır. Başına hadisə gəlməlidir deyə. Amma ekstrasens olduğu üçün bu hisslərə güvənməyənlərə deyirəm. Bugün kirasin tapılmayıb. Bugün kirasin bala yoxdur ortada. Yenə də deyirəm, bunu o kanalın suyunu tam kəssin Qarabağ kanalı. Bütün o beton kanaldan gedən suların hansı bölgələrə hara ayrılırsa, son nöqtəyə qədər, son su gedən nöqtəyə qədər, plantinadır, o da bu da hər yerdə çoxlu qüvvə sərf eləməlidir bu işə. Üstündən qum da ilişmiş bir yer varsa, o Qarabağla qumdur. Qum üstünə, sonra zibillər üstünə gələ bilər. Ora o suyu tam kəsiləndən sonra... Axtarış qrupları həmən o kanalın içi gedən yerləri suyun altına, bütün oralara itlərlə orada gəlsin və vadalazları plantinaya hər yerə baxsın. Axı, mən yenə də deyirəm sizə, orada oturan ekspertlərin, orada o suda tapsa, oturmağa o qədər rəy verən orada psixoloq. İki dənə psixoloq var orada. Vəkillər var orada. 90% o suda deyil deyən kəslər var. Onların sabah orada oturmağa haqqı var ya, yox. Varsa məqsədi var orada. Maraq var orada. Bunu deyən düz çıxan adama bir heç olmasa da bir o kanaldan bir dəfə də olsa verilişdə sən bu demişdi, təşəkkür qədər bir deyərmi? Deyərmi bu sözü? Demirsə o vicdanın yoxdur deməkdir ya bunun. Əgər bir təşəkkür bu itin bu gözü hisslərimə inanıb deyibsə, ehtimal eləyər, təxminən de, hansı ekstrasens Erdoğan bəyin prezident olacaq deyən ekstrasenslər çıxın deyin də, haradadır bə, niyə demirsiniz? Erdoğan bəyin prezident olacağını 3-4 il bundan əvvəl Kanal 13-də Nadim Əlixanov demişdi. Mənim bəzi Erdoğan bəylə olan prezident olacaq olan ikinci dəfə, birinci dəfə onu prezident görmürəm dedim, ya ikinci dəfəyə gedir ya olmayacaq demişdim. Orada o olmayacaq deyən yerləri kəsib məni gözdən salan şərəfsizlər çıxın indi ortalığa dinəndə bu uşağın harada olduğunu. Bəzilər də mənə deyir ki, sən niyə gedib demirsən? Anamın canı and olsun, yalan danışın, gözləri tutulsun. Getdim, harda olduğunu təxminən gözümlə dedim ki, bu kanaldan bu düşüb uşaq bura, buradan da gəlib o şülüzə qədər. O şülüzdən o Qarabağ kanalıma düşüb. Orama düşüb tam əmin deyiləm, amma mən Qarabağ kanala düşdüyünü və orada ucə vahiməli, çox soyuq olan suya mən nətər gedib onun nöqtə ilə tapa bilərəm axı. Allah deyiləm ki, mən gedim bu suyun bu nöqtəni axtarın deyə. Mən onun, hər kəs onu çöldə axtararkən, hər kəs itlə çöldə onu axtararkən, hər kəs onu oğurlayıbdı, öldürübdü, nəsə başına hadisə gəldi dərkən, deyərkən, dediyi vaxtında, mən onu kanalda və o suya batdığını deyirəm. Axı, o tapılmayıb hələ. O oradan tapılacaq tapılsa. Tapılmasa, o suyun altı, o çox sudur. Hardıq 43 gündür, diyanmadan bu dəvəçi kanal var, Samburq kanalı. Bilsən, çox büyük bir kanal dolu, diyanmadan axın su gedir. O sunun altında zibildi, hər şey gedir. O, əgər bir deşiyə gedibsə, üstündən qumun bağlanması, hər hansı bir zibilliklərində bağlanması ehtimalı da var.
Yine de o kanalda suda olduğunu çıxırdı ortalığa. O ki çölde tapılmayıb, o ki çölde tapabilməzsiz. Eğer o çölde olsaydı, hadisə gəlsəydi, inanın ki, o bizim mühafizə qurumlarımız bir saata tapardı. O kent yerdə mühafizə qurumlardan söz gizlərə biləcək bir kəs də yoxdu. Siz nə danışırsınız? Çünkü yeni de deyirəm, bir müharibə udmuş bir ölkə olarak bizim mühafizə qurumlarımız çok güclüdür. Bu, ben tekrar niyə görə edirəm? Bu kadar güclü mühafizə qurumlar çöldə ip ucu tapa bilməyibsə, orada oturan ekspertlə o verilişdə onu tapmaq. Olur ki, bəzi hallar orada gəlib hadisə törətmiş bir gəlin öz üstünü, sözünü boynuna aldı, açdı, getdi. Mən demirəm, təşəkkür edirəm bunlara görə. Xoşqədəm xanıma da, ayrı bəyə də, o bütün hər şeyinə təşəkkür bildirəm. Bunlar da bir faktdır. Amma bu işdə bunu bir, bəlkə bilə-bilə, bəlkə də bilmədən, bunun bu qədər, bilirsinizmi, gərək o qədər təcrübəsiz mi deyim, peşikar olmamaqdan xəbər verir ki, orada oturan o psixoloq, o hüquqşünas, o bu, hamısı bunu çöldə axtarsınlar. Niyə o suyu kəsib tam dibinə qədər hər bir deşiyi axtarmır son nöqtəyə qədər? O uşağı itəndən 3-4 saat sonra valideynlər gedibdi onu. Çünki onun danışdıqları qulaq astım mən. Deyirlər ki, atası mən gəldim, telefona yığdım, sonra biraz yatdım, sonra gördüm Rasim yoxdur, çıxdım, getdim. Deyir ki, qurtqa deyir, tutdum, yox idi. Sonra dərhal şülüzü bağladı deyirlər. Qurtqa bir dənə o şülüzün fırlana da qala bilər. Qurtqa atıb çölə, sonra küləy onu da təzədən sala bilər. Axı, bu uşaq ora çıxsın. O pəhlivan kişidən indi yapışıb onun üstünə gedir ki, sən Rasimi sonundu bir dənə bəyək kadraya baxdın. Güya pəhlivan kişi deyib ki, Rasimin anasına, sən Rasimi tapa bilməyəcəksən demisən deyir. Veriliş, hansısa biri biz orada qutarıbdır. Yəni, ehtimal eləyir ki, diyanmadan kimlərinsə üstünə gedir ki, bunu kimsə başına gətirib. Güya bu İşin üstünə atmağa çalışır. O pəhlivan kişinin dünya görüşü, şuuru nədir ki, onu hansısa mühafizə qurumlardan, istintaqdan dindirənlərdən gizlədə bilsin. İstintaqçılar onu dindirib də, bütün kəndi dindirib. Yoxdur da, o yetimləri dindirib incitməklə deyil ki, ay Xoşqədəm xanım, ay kimlərsə, ay ekspertlər, o, mənim iradım verilişədir. Siz orada gündə zəngilib efirlərə gəh çobanı çağırırsınız, gəh onu çağırırsınız, gəh bunu çağırırsınız. Mən kənddə oldum. O kəndin insanları ferma ilə, mal qara ilə məşğul olandılar. Orada siz dediniz, çox böyük bir ziyalı, belə istintaq qrupundan söz gizlədə biləcəyə qədər savadlı sən dediyi bir şuur. Kimsə orada hadisə törətsin və onu gizlətsin. Orada sizin dediğiniz kadar güclü hadise yaradı. Onlar kasıp adi fəqir bir ailedir. Kimin onunla ne işi var ki uşağın başına hadise getirsin? Niye bunu şovlandırırlar bu kadar? Madem ki senin elinde efir var, o suyu 43 günde hele de kesmeyebilir. Git ondan xayiş ilə. Bəlkə də mühafizə qurumlarının yüksək səviyyədə xəbəri yoxdur, çünki gündə bir hadisə baş verir. Axı, bu işin üstündə sən varsın. Gedin də, bunlar dediyi üçün sabah mənim başıma bir hadisə, bir oyun, bir torba tikənlik olsa, bilin ki, mənim kimlər yox olduqca dövrən bu oyun quranların olacaq. O yüzden bizim hər kəsin sabah balamızı it edə bilər, başımıza da hadisə gəlir, hər şeydir. Biz bir şey olan kimi günahı mühafizə qurumda, polisdə və ya dövlətdə axtarmalı deyilik. Bilirsinizmi? Onlar da o işləyən bizim kimi insanlardır. Onlar hər gün axtarır, adam gedir, soruşturmalar aparır. Axı, bu ipucu çöldə deyilsə, bu çöldür. Heç o çöldə biz getdik, 2 saat o insanın evini tapmaqdan ötürü bir adam tapa bilmədik o kənddəki. Çünki o kənddəkilər mal qarayının məşğul insanlardır. Gec yuxudan biraz oyanırlar. Büyük ərazilərdir. Hərə öz malı çöllükdür. Üzdü soyuq bir vaxtıdır.
Kanalda da sürüşə bilər, düşə bilər. Uşaqlıqda bizdə də bir xasiyyət var idi. Kanala görəndə gedirdi, biraz nə bilim, bir ayağı belə eləmək istəyirdi. O şəpitlərin ora düşməsi, o cür bəli, psixoloji analiz yaradır, şübhə yaradır. Kim ora salsa da, itələsə də, öldürüb atsa da Allah uzaq eləsin. Təki sağ çıxın, istəməyənin əzizləri ölsün. Amma o uşağın oradan tapandan sonra ekspert də verərək, ekspert göstərəcək yox, onun başında bir zorağılıq var yox. Ondan sonra bunları kim elədiyi araşdırmaqlar. Lap tutaq ki, araşdırın çöldə, mən demirəm, düz edirsiniz. Axı o suyun kəsməsi orada tam olaraq axtarmağı. Deyirlər, axtarmışıq. Mən onun babası ilə danışdım. Fəvqəladə halların işçiləri onları gec xəbər olublar və gələndə özü bir saatlar keçmişdi üstündən. Bir saatda su dolu kanal. O pəhlivan kişi düz deyil, mən gözümlə görmüşəm. Onun üstünə çoxdur. O kanal betondur, tutulacaq bir yer yoxdur, su düz birə sürətlə gelir. İstər 60, istər 50 santisi olsun. O, onu aparacaq. Çəki uyumuşaq uşaqdır. Su da soyuqdur. Əgər o düşübsə, inanın ki, oradan çıxmağa ehtimal çox azdır. Mən sizə inanaraq deyirəm. Ona görə də pəhlivan kişi bir azsaqqal olaraq o kanalı gördüyü o ərazidir. Ona o yüzdən onu o cür deməyə çalışır. Onun üstünə gedib, sən bunu görmüşsən, sən bunu eləmişsən demək məncə doğru deyil. O pəhlivan kişini yəqin qəşəng dindiriblər də, onun gizlədə biləcək bir durumda bir psixologiya sahib adam deyil. O da o, çobandı. Əgər onlar bir şey eləsəydi, bir sözü o biri sözün üstünə getmədən ziddiyyət yaradardı və onun tez bazar üstü açılardı. O sadəcə olaraq baş vermiş, öz yaşında o imişliyinin, o kəndi çoxlu çaylar, kanallar olan yerdir. Orada çoxlu insanların vaxtı ilə batıb. Asaqqal adam da o su işitmiş, görmüş, təcrübəyə görə danışır. O suya oraya düşsə, bir saat, saat yarıma o bir kanala qədər onu aparmağa vaxt lazımdır. Oraya əgər büyük kanala düşübsə, orada da çox büyük, bu Samur Abşeron kanalı qədər büyük, çox axın su aparan bir kanaldır. Və orada, əgər ora düşübsə, yeni də deyirəm, təki sağ çıxsın, istəməyənin anası, balası ölsün. Əgər əzizləri ölsün, varsa kiminsə mənim, yəni ki, uşağım üzüm görmüyüm gələcəkdə. Mən sadəcə onun tez tapılmaq, doğru tapılmaqdan ötürü sizə bu sözləri bir deyirəm. Əziz gözəl insanlar, məni izləyən, izləməyən, bunu reytingi xatirinə eləyən var, yox, bunu siz deyən olsun. And olsun, belə bir şeyim yoxdur qəlbimdə. Sadəcə mən onu suda hiss edirəm. Doğru axtarmaq üçün ora çox böyük kanaldır. Ora çox böyük uzağa gedir. Ora bir baş plantı ilə çay hər yerə qarışan bir kanaldır. Adi bir kanal deyil. Şülüzlərə açılsın, açılsın, bir yerdə qudarsın. O kanalın axına doğru gedirsə, uşaq son mənzilə qədər apara bilər. O axtardığı yerdən də uzağa apara bilər. Bu işdə ciddi çoxlu axtarışma qrupları qatılsa, bu işə əgər həqiqətən də ciddi yanaşıb, təbii ki, nə barədə ciddi yanaşmaq, su altından ciddi yanaşıb axtarsa gedir söhbət. Onu tapsa su altında tapılacaq. Əgər orada tapılmasa, o deməkdir ki, siz orada onu tapa bilmirsiniz. Hansısa elə bir deşiyə girib üstündən qum bağlaya bilər, üstündən nə bilim nəyə bağlı, yəni orada büyük bir plantina var. O plantinaya düşüb harasa keçə bilər. O yüzdən bu şeyləri ehtimal eləyən büyük ekspertlərə bu işə qoşulsa, o yerə normal baxsa, orada o suyun altını axtarsa, o suyun altından çıxacaq. Mən bunları deməkdə dəfələrlə səbəbim budur ki, mən onu deyirlər, bəzilər ged yerini göstər. Anamcanın yeri göstərə bilsəydi, qızlı yerlərini tapardım, milyoner olardım. Amma bir ipucu ürəyimə gəlir ki, mən yerinə getdim. Həmən o yerdən düşdüyünü və oradan o sona qədər aparıb büyük suya quraşdığını mən sizə görüntülər göstərdim. Özümün ora getdiyim, görməyən, bilməyənlər baxsınlar. Mənim Instagram kanalımda, TikTok'da eləmişəm, paylamışam. Vicdanı olan kəslər sabah o, inşallah Allahın izniylə təki sağ çıxsın. Yox, o
Eğer su kanalından her hansı böyle bir yerden çıksa, orada olan bütün ekspertlerin danışıkları bir bir keserek onu suda değil diyen hamısı gözünü size sibut edip koyacağım. Herkes onu benim bu suda olduğunu diye işitipler. Herkesin vicdanı varsa bir gram kadar, eğer özüne güzgüden bakıp ben vicdanlı bir insanım deyirse, o sudan çıkandan sonra desinler ki bəli, bu yetim bunu deyə almadı. Bir ehtimal demişəm ilk gündən. Suda. Sudursa kanaldır da. Kanal aparıb da. Bir şey ki oradan düşüb hara qədər aparacaqsa ekspertlərin işidir da. Şu fevqaladan işidir da. Onu tapmaq mənim işim deyil ki. Onu itlərlə orada burada çöldə axtarma. Əgər o çöldə sabah axtarsa, tapılsa, hər hansı bir ona oxşayan bir şey yox ha. Bu hansısa bir başka bir rasibin, onun bunun bilmirəm. Dindir hər bir o şey deyirin. Bir başka bir inanmıram elə bir şey olsun. He. Bunu suda tapmaq lazımdır. Suyu keserek. Qutardı getdiyi bu iş. Bu oradan tapmaq lazımdır. Orada tapandan sonra bilin ki belə bir hissiyyətlik var. Her şeyi biz tapıb görə bilmərik. Her şeyi görseydim onun nöqtəsini aparıb göstərərdim. Ama sadece o kanala düşüb ve oradan o bir kanala kadar aparıb ve onu oralarda aktarıb tapmaq. Bu bütün ehtimallara son koyarak napravleniye verirəm de size. Bundan artık ne istirsiniz? O napravleniye veren bir ekspert var mı ki öz sözünde sona kadar diyanan? Orada saytın rehberinden tutmuş Kafkaz İnfo'nun rəhbəridir, səhv etmirəm, Elbrus Bey. Hamının rəyi çöldə onu axtarmaq peşindədir. Kimlərisini dindirmək peşindədir. Hadisə peşinə düşürlər. O Elmir olsun, o biri o hüquqşünas olsun, Xoşqədəmin özü, hamısı onu cinayət olduğu, çöldə kimsə başına hadisə gətirdiyini və çöldə başına nəsə gəldiyini peşində axtarışlar edirdi. Axı bugün son olaraq da quruda axtarışların sona erdiğini deyiblər bayağı akşam verilişində. Tapılmayıbdır. Endi deyirəm. Əgər Nadim Əlixanov kimlər üçünsə büyük bir figurdursa, kimlərsə mənim dediyi təqzib eləmək üçün çöldən nəyisə tapıb budu deyirsə, onun valideynlərə səs deyirəm. Uşağına tapanda doğru olaraq bax, odur mu, deyilmi? Görsə ki, rasimdir, ve çölde haradansa tapılıb, mən ekstra sensliyi bir dəfəlik bitirirəm, danışmaram, üzr istəyirəm herkesten. Yox, o mənim dediği yerdən, sudan, kanaldan veya her hansı bir şülüzdən belə bir dəniz çıxsa, o kanal aparıb haradansa çıxsa, o oradan düşüb, dalça aparıb çıxsa, onda vicdanı olan hər kəs mənə artıq eksik yazandan başlayaraq, o orada oturan ekspertlerin, bəzilərin mənə xoş, bəzi baxıcıların, bəzi o Xoşqədəm xanım barədə səhv anlayanların, mənim barədə artıq əksək yazan hamısının vicdanına mən tüpürəcəm. Niyə? Əgər mənim dediyim səhv çıxmasa, doğru çıxsa, yox, mən səhv çıxsa, hər şey deməyə mənə xoş halallıq verirəm. Nə deyirsiniz sizə xoş, sizə halaldır. Çünki düşür mənə o. Eğer o sudan düşse, herkes orada olan vicdanına ben ağır sözler, eğer mənə üzül istedim, mənə bir sözü de istifadə eləsə ki, bu yetim bunu demişdi deməsə, desə, orada olan o bəzilər, hansı ki mənə o onların tərəfdə o gic-gic yazanlar deyir ama, onların vicdanına mən söyləyirəm sonra. Kim ki mənə artıq sözler deyib, söhbət orada olanlara yox. Onların el altı burada pis rəy yazanlardan gedir az söhbət. Məni yıxıb sürüyənlər var bu iş barədə. Ay belədir, flandı, odu budu deyə. Əziz gözəl dostlarımız. Mən ekstrasensiyam, baxıcıyam, hər nə zibiləm boy kənara. Əgər mən ya doğru analiz, doğru hisslərimlə doğru deyirsə, orada olan ekspertlerin bütün orada olan ehtimalları da koyacağım ortalığa. Mənim de həmişə dediyimi de koyacağım ortalığa. Onların etrafta, onların tayları, onun etraflarından mənə qayırdığı bütün artıq da söyüş artıq yazanlara da mən əcəbətinə söymüş olacağım.
Eğer onlar menden üzül istemese, eğer onlar mene demese ki Nadim sen dediğin çıktı. En azından vicdanı bir gram da kadar olan, vicdanlı hesap, özü güzgüden bakadı ben insanım, it değilim diyen bir kez orada sudan tapılsa, bu sözleri işiden, bu videoları gören herkese deyirəm, mənə artık yazanlara, məni qınayanlara, o verilişdə olub, o çöldə axtaranlara, bir kəlmə əgər istifadə eləməsə ki, bu yetim onu demişdir, dediyi kimi də oldu, biz də bilirdik də, hə, başqa harda ola bilərdi ki, suda ola, hə, harda ola bilərdi, suda ola bilərdi, niyə cəmaatı gətirib hər gün orada onu bunu dindirirsiniz? Niyə görə bir-birini dindirir və şübhəylə yanaşırsınız? Çünki siz çöldə axtarırsınız, çöldə olduğunun düşüncəsindəsiniz. O yüzden mən başa düşürəm, sizin hisləriniz yoxdur. Siz hislər olan insanlara da inanmırsınız. Çünki yalancılarla həmişə verdir. Həmişə yalancılar çıxıb qabağınıza bəlkə sizin. Mən o demək deyil bir şeyi kino kimi görə bilirəm. İpucularım var. Bu qədər də olsa ipucu olub, bu doğru sözümün doğru deyən adamın adını çəkərək, sizin dediyiniz düz çıxan adam o cür verilişlərdə bizim kimi ekspertlər yox. Kimlərsə oturursa, davam edirsə, yanlış sorğular, danışıqlar, informasiyalar, araşdırmalar aparan, onda bu verilişlər hamısı bir yalan, hamısı bir şov, hamısı bir maraq üzərində olduğunuzu heç şübhə olmadan baxmaq və görmək lazımdır. Tapılıb o uşaq. Hardan tapılıb o uşaq? Həsənli. Hardan tapılıb o uşaq? Tapılıb o. Mən yaz görüm Həsənli, hardan tapılıb o uşaq? Sən hardan bilirsən o uşağı tapıldı? Hardan tapıldı o uşaq? Yoxsa sual mı verirsiniz? Hardan tapılıb o uşaq? Tapılmıyor o uşaq? Son axtarışları bugün axşam olubdu, veriblər efirə ki, hələ ki tapılmayıb. Bəzi saytlar tapıldı deyə üstləri yazırlar ki, reyting xətrinə. Tapılmayıb hələ o uşaq. Bilmirəm, 2-3 saat bundan əvvəl gecə yarısında hardansa tapıla bilər, yox. Yox, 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 Həsən, yox, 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 üzr istəyirəm, yox, tapılmayıb, yox, tapılmayıb. Hələ ki tapılmayıb. Əgər bu bir gündəmi zəbt eləyərək hər hansı bir maraqlar üzərində olmuş bir hadisə deyilsə, o baş vermiş, həqiqətən də itkin düşmüş, doğru bir məsələdirsə, o sudadır. Yəni, o tapılmıyor, yox. Yəni, məncə də elə bir oyun qurması da təbii haldır. O, nəysə, onların valideynlərə Allah sabır versin. Onun babası biraz nisbətən dünya görüşü olan savadlı, biraz normal. Belə, ben bir dənə o gedəndə orada danışdıqlarında bir dənə babasının biraz mənim düşündüyü kimi düşündüyünü gördüm az da olsa. Neysə aziz dostlarım, bunları deməkdə səbəb odur ki, inşallah sabaha o biri günə su kəsilər, onu tapılar. Ən azından bu vəziyyətdən ailə üzvləri çıxmış olar. Kim deyir ki, suda sağ ola bilər? Siz hər şeydən niyə səhv başa düşürsünüz? Deyirəm, inşallah sağ başqa yerdə çıxar. Mənim dediyim səhv olar, inşallah deyirəm. Tək mənim dediyi yalan olsun. Eyv yoxdur, bir ananın, bir ailənin uşağıdır. Mənim dediyi tək səhv olsun deyirəm. Amma mən öz hislərimlə suda da deyirəm. Təbii ki, suda sağ ola bilməz. Tək mənim dediyi səhv olar. Hər şeydən nəyisə tutub, mən demirəm, heç sağdır suda. Suda sağ qalar adam. Mən tək mənim dediyini yalan olsun deyirəm. Təki doğru, axı onun sağ olması, haradasa qalması bu bir cinayət işidir. Ona cinayət açılmalıdır, kiminsə evində yerə qalıbsa. Çöldə də o uşaq görüb 43 gün ərzində o uşağı hər kəs özü tanıyır, axtarır. Çöldə də onu götürüb, haradasa olduğunu tutub, ora gətirməmək o namümkün olan şeydir. Çöldə bu uşaq nə yiyir, nə içir, harada qalır axı bu? Bunu görən olmur ki. Gündə görürəm deyə zəng eləyəndə hamısı yalanlar, boş-boş informasiyalar çıxır ortalığa. Mən orada görmüşəm. Sən harada görmüşsən? Sənin gördüyü əraziyə gedib, əgər topulmuş, itmiş, itkin düşmüş uşağın filan ərazidə iddia eləyirsə, gedib həmən ərazidə o qədər kameralar var, axtara bilmirlər ki, o haradadır. Bunlar hamısı efir üçün gələn zənglər üzərində danışdırmaq, o, bunlar hamısı
bizə nətərdi? Əlavə şeylərdi. Gəl bizi çox da şey eləməyək efirdə. Orada da çalışırlar nəyəsə əldə eləməyə. Allah yenidə deyirəm, xoş gələn bana razı olsun. Hayır, bir kanalı o. Bu hamısı da indi efirdə verilişdir, getməlidir. Nəsə maraq olmalı orada. Baxmalıdır insanlar nəyəsə. Amma bu uşaq məsələsidir. Bu bir dramatik bir məsələdir. Bu bir ailə bir durumudur. Bu cür şeylərdən oyun oynamaq olmaz. Sağ ol. Allah kömək olsun. Sabah da suyu axtarıb tapılmadı desə, suyun doğru axtarmadığından gedir söhbət. Su, plantina, ora çox böyük, çox xeyli əraziyə gedir. Suyu kəsib hər bir deşiyi, hər bir plantinanın altına dalğıc salaraq, hər bir nöqtəsinə qədər baxsa, o kanalın apardığı nöqtəsindən tapacaqsınız. Allah ailələrə sabır versin, tək ki mənim dediklərim yalan olsun, tək ki kimlərinizə dedikləri doğru, ya çöldə sağ tapılsın, ya da ki, nə bilim, cinayət iş olmasın təbii ki. Amma bu hadisə təbii ki mənim dediyi kimi olmasın, amma hisslərim bunu deyir. Vicdanı olan hər kəs, bu videoları izləyən hər kəs, sabah onun mənim dediyi kimi olsa, dilə gələr sözünü deyər, vicdan qarşısında bu sözünü deyər. Çünki bugünkü gün onu sudadır deyən, onu suda axtarıb tapmaqdır deyən məndən başqa heç kim yoxdur. Bir dənə o pəhlivan kişidən eşitdim mən onu ki, o suda yetişib deyir. Orada olan asaq qaldın. Onda üstünə gedir ki, sən nə bilirsən, nə bilirsən, şübhəyinə yanaşırlar. Yəni, niyə doğru sözləri deyənlər biz pis qınıyırıq, pis qəbulli, doğru şeyləri, analizləri deyənlər pisdir bizim üçün. Niyə bizim üçün geylər, gic-gic adamlar, söhüşlə efirə çıxan tiktokerlər, niyalar, nə verir sizə ay cavanlar, nə verir? Tikli-tikli, tukulu-tukulu, akibəti bizi, mənafiyə bizi, nə bilim, hər şeyi pozan hərəkətlərdən başqa nə verir bu adam sizə? Nə verir baboş sizə, nə verir bayram nurulu sizə, nə verir o ata uşaq tiktokerlər, hətta mən bugün gördüm, haradasa reklamlara şəkillər çəkənlər var. Ay cavanlar, siz doğrudan mı zombilaşmışsınız? Sizin doğrudan da genetikdə probleminiz yaranıb? Doğrudan da hormonal problemlər mi yaşayırsınız? Doğrudan mı sizin dərsiniz, təhsiliniz tiktokla instagramın mı olub? Ya, nə qədər insanlar zombiləşə bilər? Gündə hər kəs video çəkib qabağa getməklə məşğuldur. Videodan nəsə əldə eləməklə, populyar olmaqla məşğuldur. O yüzdən də bu kimi hadisələr olur və çoxunun da vecinə olmur. Bir vaxtdan sonra üstündən keçir. Sonra bunları deyən mənim kiminin də başına bir torba, o petuxların, geylərin yaratdığı bir torba tikərək, biz də ya ölürük, ya öldürürük, ya da tutub basırlar. Niyə axı belə olmalıdır? Bu, inşallah, cənab başda prezident olmaqla, inşallah, mühafizə qurumları olmaqla, bu işin üstü tezliklə açılar, inşallah o tapılar, ondan sonra mənim dediklərim düz çıxırsa, mənə qarşı bundan sonra nə vaxtsa bir oyun başlasa, bilin ki, bu mənim tənqid elədiyi insanlar tərəfindən yaranmış bir şeydir. Bu, İşdə inşallah, inşallah, inşallah tək yalan olunmasa axsabol tapılsın. Amma yox, bu tapılsa, sudan tapılsa, vicdanı olan hər kəs bu sözlərimi, uşağı tapılana qədər dediyiniz bütün bu, hər dəfə təkrarladığınız bu sözlərini unutmayasınız. Dəstək olasınız, yanımda olasınız. Çünki mən sizlər üçün çalışıram. Mən bu dövlət, bu insanlar, bu millət üçün, bu milləti, bu dövləti gözdən salan bəzi alçaqlardan deyiləm mən. Bəzi orada burada gedib pisliklərlə danışan məmurları, onu bunu pisliyən oğraşlardan deyiləm mən. Bəzi gey petuqlardan, fahişələrdən deyiləm mən başınızı qatan. Mən hisslərimə və psixologiya və analizlərə malik olan bir adamım. Az da olsa, bir rəy verən adamım. Mən dövləti, dövlətimin başçısını, dövlətin siyasətini həmişə sevən, əskərlərə, qazilərə hər zaman əlimdən gələn köməyini iləyən bir insanım.
Mənim günahım mı ki, mənim hislərim var. Mən ekstra sensəm deyə. Siz yalançılarla cibimizə gelib pul udaraq, aldadaraq, cadu madu var deyə oyunları qataraq bu cibimizə girənlərlə məni səhv salmayın, gözəl dostlarım. Öpürəm sizi. Allah bu ölkəni başda cənab prezident olmaqla mühafizə qurumlarının rəhbərləri, namuslu, qeyrətli ailə başçıları, bacılarımızı, qardaşlarımı, anaları qorusun. Bu qeylərdən, faşələrdən bizi tezliklə bu bizim cəmiyyətimiz xilas olsun, ya Allah. Ya Allah. Bir dənə millətimiz üçün arzum olur ki, o bizim başımızı qatan faşə yığınımızdan tezliklə biz qurtaraq. Bu gic-gic verilişlər aparanların əlindən biz qurtaraq. Biz sıx olaraq başçımızın yanında olaraq, onun siyasətini izləyərək onun yanımızda olaq və dövlətimizin yanımızda olaq. Problemləri də həll edən bizim başçımızdır, mühafizə qurumlarımızdır. Bu kimi verilişlər, bu kimi alçaqlar, bu kimi geylər, pedoqlar bizim dövlətimizə də, ölkəmizə də, bizim insanlarımıza da, məmurlarımıza da söz gətirirlər. Çünki siz insanlar elə bilirsiniz ki, o petoqlar, o geylər efirdədir deyə, onlar şərait yaradır, onlar güya şans verir. And olsun onlar şərait yaratmır, onlar şans verir. O petoq gey yığırlar, o qədər çoxdur ki, Evropada, Amerikada bəzi cəmiyyətlər var ki, onları qoymurlar çox da dəyməyə, çünki azadlıqdır deyirlər o gey yığınlara, petoq yığın. Ona görə də hər şey dövlətdə görmə, hər şey yuxarılarda görmə. Yuxarılar itlərlə hər yerdə axtarır o uşağı. Sadəcə tapa bilmir deyə, o demək deyil ki, günah onlardadır deyə. Hər şeyi doğru analiz edir, doğru bilmək lazımdır. Hər şey günah nələrdəsə, kimlərsə axtarmaq doğru deyil. Biz cəmiyyət olaraq, biz baboşlara, biz bayram nurlulara, biz gic-gic verilişlərə oturub baxdıqca, like elədiyicə, dəstək elədiyicə, təbii ki, doğru şeylər geridə qalır. Bunun günahı biz cəmiyyət olaraq bizdədir, kimdəsə deyil. Bunu kimlərdə çaxtarmaq lazım deyil. Allah köməyin olsun. Bu arada yenə də biz cənab prezidenti təbrik edirik. Təzə prezident olmaq münasibəti ilə Allah ona can sağlıq. Bu cəmiyyət birləşərək bir nöqtə, bir yumruq kimi onun arxasında getdikcə biz ikinci Küveyt olacaq gələcəkdə. Baxma ki, biz Qarabağ savaşdan əvvəl çoxlu pulları başqa yerlərə xərcləməli idi. Bəzi şeylər var, sizə deyə bilmirik də. Yəni, deyə bilməzlər, açot vermək zorunda deyil. Silah almaqdır, o da, bu da beynəlxalq qurumlardır. İnşallah bunlar qudardı. İnşallah dünya müharibə gərginliklər olmaz. İnşallah hər şey gözəl olar. O halda hər şey yaxşı olsa, dünya savaş olmasa, bizim ölkə inşallah cənab prezidentin arasında gedərək hər kəs varlanacaq, hər kəs gözəl həyat yaşayacaq. Özü demişkən, heç bir qasib adam qalmayacaq. Bu yal taxlanmaq kimi çıxmasın. Sadəcə olaraq dünya savaş olacaqsa, büyük balaca ölkələr neyiniyə bilər? Avtomatik savaşa qatıla bilər. Amma yox, hər şey gözəl olacaq inşallah. Təki olmaz, olmasın büyük savaşlar. O yüzden bu dedik sözlerimi de her şeyi doğru anlamak lazımdır. Ve her şeyi de kimlerce günah aktarmak lazım değil. Öpürüm sizi, izlediğiniz için teşekkür ederim. Sağ olun. Rasim Balanı inşallah, inşallah. Qoy tek benim dediğim yaxşı yalan olsun. Qoy sağ salama tapılsın. Amma o sudan tapılsa, her burada izleyen, mən artık eksikliyim, vicdanı olan bu işidən hər kəs dilə gələrək, orada olan ekspertlerin başka yerde aktardığı bütün verdiği rəyləri gözəl bilirsin. Mən bir-bir kəsərək koyacağım qabağa. Mənim de dediklerimi koyacağım qabağa. Eğer o sudan tapılsa, dilə gəlin, xahiş edin. Doğru ekspertler ve tutsunlar o verilişlerde. İnsanların problemi dərindən bilənlər. Şov quraraq, verilişə puldu, başdı, verir, vermir, bilmirəm. Əgər burada bir, mənim dediyim ortalığa çıxıb, onların dediyi təksib olunsa, onların təzədən orada oturmağa davam eləsə, onda siz dilə gəlməlisiniz ki, bəsdir bizə bəzi hüquqşünaslarla, bəzi psixologlar, o bu elm adamlardır, soxuşdurursunuz və bizim cibimizə girir deyə. Əsl təhsili bilən, əsl ağla sahib, əsl öz işini peşinə bilən adamların efirdə itirəcəyi vaxtı olmur. Onlar öz işində gücündə olurlar. Öpürəm sizi dostlar.